Azərbaycan teatr sevərləri arasında qaynana kimi sevilən, milli musiqili komediya teatrının inkişafında müstəsna rol oynayan, 40 ildən çox işlədiyi sənət ocağının repertuar ağırlığını ləyaqətlə çiyinlərində taşıyan Nəsibə xanım 20 aprel 1916-cı ildə Bakıda doğulub. Atası Kərbəlayı Cahangir tanınmış tacir və eyni zamanda aktyor idi. Azərbaycan Milli Realist Aktyor Məktəbinin banisi məhz Cahangir Zeynalov olub. İlk və yeganə evladı olanda arzu edib ki, qızının sənətini davam etdirsin. Ancaq bu arzunun gerçəkliyini görmək ataya nəsib olmayıb. 1918-ci il mart ayında erməni daşnaqları Bakıda kütləvi qırğınlar törədəndə Cahangir Zeynalov ailəsi İrana gedib. Sentyabrda Bakıya qayıdanda gəmidə yatalı xəstəliyinə tutulan Cahangir Zeynalov qısa müddətdən sonra rəhmətə gedib. Onda balaca Nəsibənin 2 yaşı vardı. Böyüdükdən sonra atasının arzusunu inamla ləyaqətə çevirib. Nəsibə Zeynalova Azərbaycan Realist Aktyor Məktəbinin ən layiqli nümayəndələrindən biri kimi formalaşıb və şöhrətlənib. Yaradıcılığının mayası gülüş və musiqi ilə yoğrulmuş Nəsibə xanım orta məktəbdən rəqqasəlik etmiş, milli oyun havalarının mürəkkəb və lirik incəliklərinə yiyələnmişdir. 1932-ci ildə Rıza Təhmasibinin İzdram Dərnəyinin üzvü olub. 1937-ci ildə Bakıda 34-cü ildən mövsimi fəaliyyət göstərən Səyyar Kolxoz və Safxoz teatrında aktrisa işləməyə başlayıb. Bu teatr Bakıda truppa toplayır, özünə repertuar qurur, aprel ayından başlayaraq kənd təsərrüfatının qızğın çağında rayonlara gedib tamaşalar oynayırdı. Bir il burada aktrisalıq edən Nəsibə xanım 4 aprel 1938-ci ildə yenicə yaranan Azərbaycan Dövlət Musiqili Komediya Teatrının truppasına birinci dərəcəli aktrisa götürülüb. Həmən il Bakı Teatr Məktəbinə daxil olaraq aktyoru təhsil alıb. Aleksandr Tuganovdan, Məhərrəm Haşimovdan, Ağasadıq Gərabəlidən dərs alan tələbə Nəsibə Zeynalova texnikumda oxuyarkən William Shakespeare'in Şıltaq Qızın Yumşalmasında Katarina, Jean-Baptiste Molière'in Don Juan'da Elvira, Friedrich Schiller'in Maria Stuart'ında Elizabeth rollarını oynayıb. Ömrünü musiqili komedi teatrə bağlayan aktrisa sənət ocağının müəyyən fasilələrlə truppa Filarmoniyanın nəzdində dəstə-dəstə ansambl şəklində fəaliyyət göstərdiyi illərdə də kollektivdən ayrılmayıb. Aktrisa milli klasik operettamızın tamaşasında Gülpəri, Cahan Xala, Sənəm, Mələk xanım və Kələk xanım kimi xarakterik səhnə obrazlarına çıxış edib. Xüsusilə Cənnət xala, Nargilə, Züleyxa rolları zəngin ifadə vasitələri, yumorunun milliliyi, təbii reallığı ilə səhnəmizin nadir inciləri sırasında durur. Azərbaycan televiziyasında onlarla yumoristik səhnəciklərdə, teletamaşalarda, intermediyada çıxış etmiş Nəsibə Zeynalova həmçinin Azərbaycan filmin çoxlu ekran əsərlərinə çəkilib. Kino obrazları içərisində Ögey Anada Fatmanisə, Böyük Dayaqda Telli, Ulduzda Züleyxa, Qaynanada Cənnət xala, Molla Fətərin sərgüzəşdiyində Gülsüm, Bəyin oğurlanmasında Əsli xala rolları daha cənli və daha şöhrətlidir. Musiqili teatrımın inkişafında böyük xidmətlərinə görə Nəsibə xanım 24 may 1960-cı ildə Azərbaycan Respublikasının əməkdar artisti, 1967-ci ildə xalq artisti fəxri adlarına layiq görülüb. Hicran musiqili komediyasındakı qızbacı roluna görə Azərbaycan Dövlət Mükafatı laureatıdır. 1974-cü ildə Rav Kazimovski onun yaradıcılığı barədə aktrisanın təbəssümü televiziya filmi çəkib. Nəsibə Zeynalova 10 mart 2004-cü ildə Bakıda vəfat edib. Məzarı Fəxri xiyabandadır. Allah rəhmət eləsin.